Azərbaycan Respublikasının xalq artisti Cahangir Cahangirov öz yaradıcılığında operadan tutmuş, kütləvi mahnı kimi müxtəlif janrlara müraciət etməsinə baxmayaraq, o, xor musiqisinə daha çox üstünlük vermişdir. Xor musiqisi, vokal simfonik yaradıcılığının əsas sahəsini təşkil edir. Onun xor üçün yazdığı əsərlər Azərbaycanda xor sənətinin inkişafında böyük rol oynamışdır. Bir sıra Azərbaycan xalq mahnılarını xor üçün tərtib edərkən o, özünün fərdi üslubunu yaratmağa müvafiq olmuşdur. Cahangirov xalq musiqisinə dərin rəğbət bəsləyirdi. Onun yaradıcılığında xalq musiqisinin tərtibinə tez-tez rast gəlmək mümkündür. İdeya məzmununun aktuallığı, milli musiqi ilə sıx əlaqə, melodik dilinin aydınlığı, ifadəliliyi, parlaq, optimistlik Cahangirov musiqisinin əsas xüsusiyyətlərindəndir. Onun yaradıcılığında diqqəti cəlb edən xüsusiyyətlərdən biri də vokal janrına, xüsusilə xor sənətinə olan münasibətidir. Melodikanın lirikliyi, həzin və axıcılığı da məhz vokal musiqisinin səciyyəvi xüsusiyyətlərindəndir. Cahangir Şirqəst oğlu Cahangirov 1921-ci ildə Bakının Balaxanı kəndində neftçi ailəsində anadan olmuşdur. O, hələ məktəbdə təhsil alarkən musiqi ilə maraqlanmış, xorda oxuyub, tarda çalmış və öz fəaliyyət musiqi dərnəklərində fəal iştirak etmişdir. 1937-ci ildə Bakı Musiqi Texnikumunun Musiqi Nəzəriyyə şöbəsinə daxil olmuşdur. Burada təhsil aldığı müddətdə o, Rus və Qərbi Avropa klassiklərinin əsərləri ilə yaxından tanış olmuşdur. Həmçinin Üzeyir Hacıbəyov yaradıcılığından Azərbaycan xalq musiqisinin əsasları ilə klassik musiqi prinsiplərinin uzaqlaşmasını öyrənir. 1940-cı ildə Cahangir Cahangirov Azərbaycan Dövlət Konservatoriyasının Azərbaycan xalq musiqi şöbəsinə daxil olur və dahi bəstəkar Üzeyir Hacıbəyovun rəhbərliyi altında milli folkloru öyrənir. Təhsil aldığı müddətdə həmçinin Azərbaycan Dövlət Filarmoniyasında mahnı və rəqs ansamblına rəhbərlik edir. Üzeyir Hacıbəyov tərəfindən yaranmış xor kollektivləri üçün xalq mahnılarını xor üçün işləyib tərtib edir. Bəstəkar uzun müddət xor kollektivi ilə işləmişdir. Azərbaycan xalq mahnılarından olan Gül açdı, bahar oldu, Nargilə, Aman kəklik, Yar neylədim sənə və sair akapella xor üçün tərtib etmişdir. Böyük Vətən müharibəsi illərində Cahangir Cahangirov xor üçün 416-cı diviziya, Partizan mahnısı və Al Bayraq musiqili kompozisiyasını yazmışdır. 1944-cü ildə Cahangir Cahangirovun yazdığı ilk böyük həcmli vokal simfonik əsəri olan Arazın o tayında poeması SSR Dövlət mükafatına layiq görülmüşdür. Poemada dastanlıq elementləri müasirliklə qovuşmuşdur. Bəstəkar Humayun Səgəh, Bayatı Kürd kimi milli muğamlardan istifadə etməklə klassik forma ilə milli Azərbaycan melosunun birgə inkişafını yarada bilmişdir. 1945-ci ildə Cahangir Cahangirov Azərbaycan Dövlət Konservatoriyasının Bəstəkarlıq fakültəsinə daxil olur və orada təhsil aldığı müddətdə Cənubi Azərbaycan xalqına yaradıcılıq köməyi göstərmək məqsədi ilə Təbriz şəhərinə göndərilir. Orada o, mahnı və rəqs ansamblı təşkil edir, xalq mahnılarını xor üçün tərtib edir, eləcə də Cənubi Azərbaycan şairlərinin şeirlərinə, Demokratik Azərbaycan himni, Təbrizin və sair mahnılar yazır. 1947-ci ildə Nizami Gəncəvinin 800 illik yubileyi münasibəti ilə şairin sözlərinə xor üçün qəzəl və solist üçün Gül Camalın vokal əsərini yazmışdır. 1948-ci ildə Puşkinin 150 illik yubileyi münasibəti ilə akapella xor üçün yazdığı Soruşma mahnısı, Mərdlik nəğməsi, Qara Gözlər lirik mahnıları Respublika müsabiqəsində mükafata
layiq görülmüşdür. 1950-ci ildə təntənəli yürüyüş, simfonik orkestr üçün rəqs xarakterli bayram suitası, eləcə də gənc tamaşaçılar teatrı üçün Molla İbrahim Xəlil Kimyagər, Məlik Məmməd tamaşalarına musiqi yazmışdır. Həmin dövrdə Xəzər, Vətən qızları, Bahar olsun, Məhsul mahnısı, Xaqaninin sözlərinə Nazənin romansını yazmışdır. 1951-ci ildə skripka ilə simfonik orkestr üçün yazdığı konsertlə o, konservatoriyanın bəstəkarlıq fakültəsini əla diplomla bitirmişdir. 1956-cı ildə Cahangir Cahangirov solist, xor və söyləyici üçün Dostluq mahnısı suitasını yazır. 1957-ci ildə Cahangir Cahangirov Azad operasını yazır. Operada əsarət altında olan xalqın azadlıq uğrunda mübarizəsi təsvir olunur. 1959-cu ildə dahi Azərbaycanın görkəmli şairi Füzulinin xatirəsinə Cahangir Cahangirov Füzuli kantatasını yazmışdır. Kantatada şairin poetik surəti və mülayim lirikası öz əksini tapmışdır. İnsan fikirlərini, kədərini, məhəbbət haqqında düşüncələrini əks etdirən şeirlər kantatanın əsasını təşkil edir. 1961-ci ildə Cahangir Cahangirov Qahirəyə dəvət olunur. Orada o, folklorun toplanması, xalq mahnı və rəqslərinin harmonizə və orkestrləşdirilməsi sahəsində böyük işlər görmüşdür. 1961-1963-cü illərdə Cahangir Cahangirov Hind gözəl dramasına musiqi, Misir səfərinin təəssüratı altında xalq çalğı alətləri orkestri üçün Misir lövhələri, həmçinin Koroğlu, Yenilməz Batalyon, Dəli Kür kinofilmlərinə musiqi yazmışdır. Həmin dövrdə o, Mirzə Ələkbər Sabirin 100 illik yubileyi münasibəti ilə xor, solistlər və simfonik orkestri üçün Sabir oratoriyasını yazır. Bəstəkar Sabir obrazını onun personajlarının əhatəsində yaratmışdır. Vokal simfonik əsərlər Cahangir Cahangirov yaradıcılığının əsasını təşkil edir. Bəstəkar Nəbi Xəzrinin sözlərinə xor, solistlər və simfonik orkestri üçün Azərbaycan odasını, İslam Səfərlinin sözlərinə xor, solist və xalq çalğı alətləri orkestri üçün Hara gedir, Kür axır, simfonik poema, Nəsiminin sözlərinə Nəsimə kantatasını yazmışdır. Xor sənətinə olan məhəbbət Cahangirov yaradıcılığının xüsusi sahəsini təşkil edir. O, 1977-ci ildə solist, xor və simfonik orkestr üçün partiya odasını, Akkapella xor üçün konsert, Hüseyn Cavidin sözlərinə Oratoriya 59 adlı əsərləri yazmışdır. Cahangirovun yaradıcılığında mahnı janrı da xüsusi yer tutur. Zəhmət mahnıları, vətənpərvər qəhrəmani mahnılar, lirik mahnılar, satirik mahnılar, uşaq mahnıları və s. onun yaradıcılığında xüsusi yer tutur. Məsələn, lirik mahnılardan Nazənin, Gözlərin, şən mahnılardan Gül gözəlim, Bahar nəğməsi, Çiçəklər, rəqs xarakterli Xəzər, sakit xarakterli Dan ulduzu Birdəmən, zəhmət mahnılarından Mərdlik nəğməsi, xor üçün Məhsul və s. buna misal ola bilər. Cahangir Cahangirov öz yaradıcılığında uşaqlar üçün də mahnılar yazmışdır. Məsələn, Pioner görüşü mahnısı, Dəniz mahnısı, Mahnı və rəqs, Düşərgə mahnısı, Gənc səyyahlar mahnısı, Vətən qızları, Çiçəklər və s. nümunə ola bilər. Cahangir Cahangirovun yaradıcılığında lirik obrazlarla yanaşı, məğlub edilməz mərd, dramatik musiqi obrazlarına da təsadüf edilir. Cahangirovun əmək fəaliyyəti təkcə bəstəkarlıqla bitmir. O, 1954-cü ildən Azərbaycan Konservatoriyasının xor dirijoru kafedrasında əvvəl müəllim, 1966-cı ildən isə dosent və 1978-ci ildən etibarən professor vəzifəsində işləmişdir. O, Qırmızı Əmək Bayrağı ordeni ilə təltif olunmuşdur. SSR Dövlət Mükafatı laureatı, Azərbaycan SSR-nin əməkdar incəsənət xadimi, Azərbaycan SSR-nin xalq artisti Cahangir Cahangirov dəfələrlə Bakı Sovetinə deputat seçilmişdir.
O 1992-ci ildə vəfat etmişdir.